Akşamınız xeyir, değerli kanal izleyicileri, kanal şefirində bugün 18 noyabr 2021-ci il tarixi olan canlı bağlantımızda hoş gördük sizleri. Aslında dünən yüksək əhval ruhiyyədə milli dirçəliş günümüzü qeyd etməliydik. Amma səngiməyən şəhid cənazələri bizi bayram əhval ruhiyyəsindən uzaqlaşdırdı. Nələr baş verir gerçəkdən? Əgər sərhəddə Azərbaycan əskərləri varsa, əgər Azərbaycan əskərləri ilə ermənilər arasında Rusiya dırnaq içində sülh məramları yerləşdirilibsə, niyə yenidən şəhid cənazələri gəlib? Gerçəkdən ya savaş bitibsə, bu hardan qaynaqlanır? Ümumiyyətlə, ateşkəsin pozulmasında bu kimi savaş faktlarının ortaya çıkmasında maraqlı tərəflər kimlərdir? Bütün bu məsələlərə bugünkü verilişimizdə aydınlık gətirmək istəyirik. Verilişimizin qonağı siyasi şərhçi 92-93-cü illərdə daxili qoşunların komandanı olmuş Fəhmin Hacıyevdir. Fəhmin bəyi salamlayırıq. Salam Rüfət bəy, izləyicilərini salamlayıram. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir Fəhmin bəy. Bilirəm, siz də narahatsız, yəni bugün narahat olmayan yoxdur. Yəni Azərbaycanda və Azərbaycanın kənarında Azərbaycan sevdalısı hər kəs üçün ağırdır. 7 şəhidimiz var, 16-sından 17-sinə keçən gün. Ruhları şad olsun deyirik, şəhidlərimizin uca məqamı qarşında hər zaman baş əyirik. Yaralılarımız var, onlara can sağlığı deyirik. Biz hələ 44 günlük savaşın yaralarını sardığımız dönəmdə yenidən bu məsələ ortaya çıxdı. Görünən budur ki, bu xəmir hələ çox su aparacaq. Niyə çox su aparacaq? Bu suala cavab tapaq. Yəqin izləyicilərimiz üçün də maraqlıdır. Lütfən efirimizi bəyənin, paylaşın, suallarınızı verin. Fəhmin bəylə biz təxminən bir saata yaxın efirdə olacağıq. Hardan qaynaqlanır? Elə Fəhmin bəyə ilk sualımız bundandır. Bu məsələlərin arxasında nələr var? Mən də sizə qoşularaq şəhidlərimizə ruhu qarşısında baş əyirəm, onların uca məqamı qarşısında baş əyirəm, bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Ailələrinə səbir, təmkin arzu edirəm. Bütün yaralılarımızın tezliklə sağlıqlarına qovuşmasını Allahdan təvəqqə edirəm. Ordumuza isə hər zaman qüvvətli, mətanətli və dəyərətli olmağı arzu edirəm. Təsvir olsun ki, 44 günlük savaşdan sonra Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış, imzalanmış ateşkəs bəyanatından sonra yaranmış, regionda yaranmış hərbi siyasi vəziyyət və siyasi vəziyyət heç də Azərbaycanın maraqlarına uyğun olmadı. Yuxarı Qarabağ faktik olaraq Rus qoşunları tərəfindən işğal edildi. Orada Azərbaycanın əleyhinə olan qondarma bir qurumun formalaşması Rusiyanın rəhbərliyi altında həyata keçirilməyə başladı. İndiki mərhələdə orada 18 milə yaxın deyilənə görə erməni hərbi qoşunları var, birləşmələri var. Düzdür, müharibə vaxtı biz İran sərhədlərini bərkitdik. Azərbaycanın süverenliyinin əsas şərtlərindən biridir. Ermənistan-Azərbaycan sərhədlərinin Zəngilan, Qobatlı və digər istiqamətlərdə ordumuzu çıxartdıq və bərkitdik. Eləcə də digər sərhədlərimiz hələ 90-cı illərdən etibarən Azərbaycan Silahlı Qüvvələri nəzarət altındaydı. Amma Azərbaycan ilə Ermənistan arasında ən böyük bir problem Laçın dəhlizindəki sərhədin Azərbaycan nəzarətində olmaması idi. Ona görə də ora biz nəzarət etmədiyimiz üçün Yuxarı Qarabağda Rusiya ermənilərdən ibarət bir qurumun yaradılmasında gəndə bunu istifadə elədi və Yuxarı Qarabağda faktik olaraq baza yaratdı. Son zamanlar abidələr qurur, heykəllər yaradır. Son hadisə isə bir həftə idi ki, Ermənistan tərəfindən Azərbaycana müxtəlif növ təxribatlar həyata keçirilirdi. Təxribatları ikisiyə bölmək olar. Bir hissəsi Qarabağ və Yuxarı Qarabağ ətrafındakı təxribatlardır. Şuşa ətrafında Azərbaycan əsgərləri
İzleyiciler, Fəhmi Bey ile bağlantımızda müvəqqəti problem yarandı. İndi düzeltmeye çalışacağız. Ama verilişimiz devam edir. Bir daha dikkatinizi çatdırıram ki, bugünkü verilişimizin əsas mövzusu, əsas qayəsi Qarabağda yenidən şəhid cənazələrinin Qarabağdan gəlməsidir. Bu hamımızı üzür. Bu bizi üzməyə bilməz şübhəsiz ki. Hər kəsdə bu düşüncə yaranıb ki, gerçəkdən savaş bitdi. Əgər yenidən savaş başlanarsa, millətimizin bu məsələyə reaksiyası necə olacaq? Amma bütün bu məsələlər bugün hər kəsi düşündürür. Xüsusilə Azərbaycanda belə bir düşüncə yaranıb ki, yeni savaş başlaya bilər. Bu məsələlərə Fəhmin bəylə aydınlıq gətiririk. Hal-hazırda bizim canlı bağlantımızdan Fəhmin bəyin deməli bağlantımız kəsilib, amma bərpa etməyə çalışırıq. İzləyicilərimizdən çox xahiş edirəm, efiri bəyənin, efiri paylaşın ki, daha geniş auditoriyaya fikirlərimiz çatsın. Hətta bizim bugünkü sosial şəbəkədə, Sərhəd boyunda, digər bölgələrdə də atəşkəsin pozulması haqqında məlumatlarla rastlaşırıq. Gerçəkdən, Azərbaycan yenidən savaşa girməkdə nələr baş verə bilər, əgər Azərbaycan yenidən savaşa girə bilərsə? Bu savaşın başlanmasında hansı qüvvələr maraqlıdır? Bax, bu suallar bizi gerçəkdən düşündürür. Əslində, bir millət olaraq, bir toplum olaraq bu suallara cavab axtarırıq bir millət olaraq. Və bugünkü verilişimizdə də əsas qayəmiz budur. Və biz bu problemdən necə çıxmalıyıq? Bunu sizli-bizli müzakirəyə çıxarırıq. Bildiyiniz kimi 12 noyabrda İstanbulda Türk zirvəsi oldu. Bu Türk zirvəsi bizim üçün nə kimi perspektivlər vəd edir? Bu suala da bugünkü verilişimizdə cavab tapmağa çalışacağıq. Niyə 10 noyabr sazişində mi ya bəyanatında mı qeyd olunan, 4-cü bəndində qeyd olunan sazişin 4-cü bəndinə riayət olunmur? Niyə erməni yaradıları Qarabağda hələ də hökum sürür? Halbuki Rus hərbçilərinin Qarabağda yerləşməsi ilə paralel olaraq erməni yaradıları oradan çıxarılmalı idi. Zəngəzur dəhlizi ilə bağlı çox ciddi nigarançılıqlarımız var. Bütün bu suallara hörmətli Fəhmin bəy də biz cavab tapmağa çalışacaq. Fəhmin bəy də bağlantımız bərpa olundu. Buyurun Fəhmin bəy, davam edin. Üzr hesab edin, xahiş edirəm. Buyurun, davam edin. Bu iki hissəyə bölmək lazımdır o təxribatları. Birincisi, yuxarı Qarabağda olan təxribatlardır. Azərbaycan əskərlərinə Şuşa ətrafındakı təxribatlar, Laçın dəhlizindəki təxribatlar. Məlumatlar var idi ki, bir ay keçməmiş, artıq üçünün bir ay keçməyib ki, Rus qoşunları Şuşa üzərində və Laçın üzərində bəzi yüksəkləri ələ keçirdi. Bu artıq Dağlıq Qarabağla problemin həll olunmadığını, Azərbaycan ərazi bütövlüyünün təmin olunmadığını ortaya qoyurdu və Ermənistan tərəfinin kapitulyasiya etmədiyini bir daha bəyanı sübut idi. Amma təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti orada qətiyyət göstərmədi. Çünki mən hesab edirdim ki, Şuşa ətrafındakı təxribata dərhal və təxirə salınmaz tədbirləri cavab verilməlidir. Orada olan Rus qoşunlarına məsuliyyət tələb edilməlidir. Və bu, beynəlxalq aləmin diqqətinə cəlb edilməlidir ki, çatdırılaraq digər siyasi addımları ataraq, beynəlxalq siyasi diplomatik hərəkətlər edərək Rusiyanın fəaliyyətini dəyərləndirməsi üçün başqa dövlətlər, ən azından Türkiyənin və yaxud da başqa Avropa dövlətlərində bu işdə fikirlərini öyrənməyə ehtiyac var idi. Ən azından bu idi, hətta hərbi cavab verilməsiydi. Amma mən olsaydım, məsələn, həmən o qumbara atanın yerində məhv edilməsinin tərəfləri idi. Çünki biz döyüş postunda dayanmışıq, döyüş postunda dayanan əskərə döyüş hücumu varsa, bu döyüş hücumudur və ona anında cavab verilməliydi. Bu mövzu başqa. Amma bu təxribatlar yuxarı Qarabağ ətrafından Azərbaycanın digər ərazilərində. Xüsus olaraq Tovuz, Akstafa, Gədəbəy istiqamətlərində, Kəlbəcər və Laçın istiqamətlərində davam etdi.
Burada esas məqsəd Ermənistan tərəfinin Azərbaycana qarşı bir daha sübut etməyə çalışdı ki, biz heç də müharibəni sizinlə bitirməmişik, sərhədlər məsələsi həll olunmayıb, qutarmayıb. Burada incə məqam nədən ibarətdir? İncə məqam ondan ibarətdir ki, bilirsiniz ki, Rusiya dövlətinin yüksək vəzifəli şəxsləri Peskov tərəfindən də elan edilmişdi ki, ayın 9-dan etibarən, yəni şeydən sonra bu il dönümü ərəfəsində atəşkəsin il dönümü ərəfəsində Moskvada demarkasiya və demilitasiya məsələlərində eyni zamanda iqtisadi kommunikasiyaların açılması istiqamətində bir müqavilə izlanmalıydı. Amma bu müqavilənin izlanması ərəfəsində Paşinyan ondan qabaq Ermənistan mətbuatında vaxtaşırı müzakirələr şərait yaratdı, parlamentdə şərait yaratdı, ictimai fikri bu cür imzalama əleyhinə yönəldə bildi, yəni ictimai dəstək aldıqdan sonra da Moskvaya gedişindən imtina etdi. Bununla da Putinin nəzərdə tutduğu həmən plan baş tutmadı, bir növ Putin pat vəziyyətində qalmış oldu. Amma bu demək deyildi ki, Putin bununla barışacaqdı və Paşinyanın cəzalandırılması gündəlikdə var idi. Amma bundan sonra Ermənistan tərəfindən, Erməni Silahlı Qüvvələr tərəfindən Azərbaycana qarşı təxribatların sayı çoxalmağa başladı. Bu təxribatları Paşinyanın göstərişi ilə mi edilirdi və yaxud da Ermənistan ordusunda yerləşdirilmiş vaxtı ilə çoxlu sayda Rusiya xidmət orqanları əlaqə olan zabit və zabitlər tərəfindən həyata keçirilirdi. Mən hesab edirəm ki, burada Paşinyan maraqlı deyildi. Paşinyan üçün sərhəd sabitliyi və nisbi sakitliyə ehtiyacı var. Amma çünki hər bir həmlə Paşinyan bilir ki, ordusu Azərbaycan ordusunun zəif durumdadır, məğlubiyyətlə nəticələnə bilər. Ona görə də mən hesab edirəm ki, bu təxribatları Ermənistan ordusunun içərisində Rusiya xüsusi xidmət orqanları ilə əlaqəli olmuş müəyyən yüksək rütbəli zabitlər tərəfindən həyata keçirilməsinə nail olundu. Azərbaycan tərəfi isə haqlı olaraq, yəni təkrar vurğulayıram, Azərbaycan tərəfinə təxribat törədilibsə, Azərbaycan tərəfindən mütəmadi olaraq Ermənistanın hər hansı bir ərazisindən, sərhəd boyu zonalarından, postlarından, mütəmadi şəxsi heyətinə və ərazisinə iri və orta çaplı silahlı atəş açılıbsa, Azərbaycan Respublikası bu atəşlərə cavab vermə hüququna sahib idi və verdi və doğru etdi. Bu, Azərbaycan tərəfi Ermənistanın təxribatına cavab vermə məsələsi mən bu cür qəyəm. Amma bu cavab vermənin forma və bu problemin həll olunma məsələsi nəticə itibarilə Rusiya sərf elədi. Rusiya, bilirsiniz ki, 44 günlük savaşdan sonra İlham Əliyevin, yəni ölkə prezidentinin imzası ilə Azərbaycana girməsinə icazə verilmiş işğalçı ordunun, Rus işğalçı ordusunun əhatə dairəsi, yerləşmə dairəsi yuxarı Qarabağdır. Yəni ondan kənardakı Azərbaycan ərazilərində Rus ordusunun mövcudluğu haqqında heç bir şifahi və yazılı xəbər məlumatı yoxdur. Yəni demək istəyirəm ki, Ermənistanla Azərbaycan sərhəddində Rus silahlı birləşmələr olması haqqında Azərbaycan üzərində heç bir öhdəlik yoxdur. Azərbaycan, Rusiya heç bir bu hüququ tanımayıb. Amma Ermənistan Rusiya ilə eyni ittifakda olduğu üçün, kollektiv təşkilatçı şurasında, təşkilatında olduğu üçün və Ermənistanın sərhədləri Rusiya ilə anlaşılaraq Rusiya silahlı qüvvələri tərəfindən dəstəyi ilə müdafiə olunduğu üçün Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca Rus silahlı dəstlərin yerləşdirilməsi mümkündür. Hərçənd bu 44 günlük savaşın son zamanlarında artıq bizə məlum idi ki, Zəngilan və Qubadlı istiqamətlərində, eləcə Laçın istiqamətlərində Rus silahlı qüvvələri artıq öz postlarını qoymuşlardır. Bu zaman indi Rusiya təkcə Qarabağdan kifayətlənmir, mənim fikrim budur. Rusiya istəyir ki,
Azerbaycan'ın da razılığıyla Ermenistan Azerbaycan sərhədinə yerleşmiş olsun. Bu o demektir ki, Rusya Azerbaycan'ın da Ermənistanın sərhədlərinin nəzarəti həm Azərbaycan tərəfindən özlərinə götürmüş olsun, həm Ermənistan tərəfindən özlərinə götürmüş. Yəni özü üçün münbit bir şərait yaradaraq hər iki dövlətin sərhədini özü, hər iki dövlətin razılığı ilə idarə etmək istəyə bilər. Burada uzaq görən məsələ budur ikinci bir tərəfdə. Hamıya belə gəlir ki, Rusiya bu yaxınlarda Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi nail olacaq. Yuxarı Qarabağ problemi həll olunub qutaracaq. Əksinə, Rusiya Qarabağ problemi, ümumiyyətlə Azərbaycan-Ermənistan münaqişəsinin müsbətə doğru həllini istəmir və bu məqsəd də burada deyil. Rusiyanın məqsədi indi regionda əvvəlkindən daha ağır bir konflikt vəziyyəti yaratmaqla o konflikti özü idarə etmək üçün daha böyük bir alovlu ocaqlar, qaynar ocaqların yaratılmaqla Azərbaycan-Ermənistan sərhəddində, Yuxarı Qarabağ zaten bəllidir, bu yandan Naxçıvan istiqamətindəki Naxçıvan istiqamətində Qara Kilsə tərəfdən, yəni Sisyan tərəfdən Naxçıvan-Laçın arasında ərazilərdə ordu yerləşdirilməsi. Bunlar hamısı Rusiyanın regionu, Qafqazı özünün hərbi potensialının təsir altında tamamilə alaraq bundan sonra regionda demokratik inkişafın qarşısını almaq üçün daha geniş imkanlara nail olmaq və Avropanın inteqrasiyasını, bu ölkələrin Avro inteqrasiyasını, sivil dünyaya inteqrasiyasının qarşısını almaqdır. Bu ölkənin başqa bir məqsədi Türkiyənin Azərbaycanla əməkdaşlığının imkanlarını minimum endirməkdir. Təsvir olsun ki, Azərbaycan hakimiyyəti 44 günlük savaşdan sonra Türk silahlı qüvvətlərinin bir hissəsini, yəni Azərbaycanda Türk qüvvələrinin olmasını təmin etmədi. Təmin etmiş olsaydı, bugünkü təxribatların bu cür vəhşicəsinə həyata keçiriləcəyinə mən inanmıram. Çünki Rus silahlı qüvvələri orada Türkiyə silahlı qüvvələrlə bərabər Qarabağ və Azərbaycan sərhədlərində mövcud olsaydı, nə Ermənistan tərəfi təxribatı bu qədər cəsarət edə biləcək, nə Rusiya bu təxribatı. Bəy, Azərbaycan hakimiyyətinin sizcə belə bir iradəsi olubmu ki, Türkiyə Qarabağda yerləşsin, ya məcburiyyət bunu diktə edib durmaq? Məntiq etibarilə əslində Azərbaycan hakimiyyəti həm öz hakimiyyəti üçün, həm də Azərbaycan dövlətinin təhlükəsizliyi üçün bunu dərk etməli və qəbul etməlidir ki, Türk Silahlı Qüvvətləri Azərbaycanda olmalıdır. Amma çox təsvir olsun ki, Azərbaycan hakimiyyətinin dövlət səviyyəsində siyasi qərarların verməsində müstəqil siyasi qərar vermə imkanı yoxdur. Bu hakimiyyət 1993-cü ildən Rusiyanın xüsusi xidmət orqanları vasitəsilə formalaşmış bir hakimiyyətdir və qəbul olunan strateji qərarların mütləq əksəriyyəti Rusiyaya ən azından məlumatlandırılarak qəbul olunduğu qənaətindəyəm. Hətta bəzən Azərbaycanda bəzi vəzifəli şəxslər, Ukraynaya gəlib gedənlər zarafatla bir-bir arasında deyirlər ki, filan rayonda JEK təyin olunacaq, görürsən Moskva ilə razılaşdırılıb yoxsa yox. Yəni bunlar bir-biri arasında hətta gülərək ironiya ilə Azərbaycandakı hakimiyyətin formalaşması məsələsinin bu qədər aşağılara qədər Rusiyanın nəzarətində olduğunu özləri etiraf edirlər. Diqqət edin, Azərbaycan parlamentində Rusiyanın Jirinovskinin ifadəsi dedi, biz imkan vermədi, onlar imkan vermədilər ki, Azərbaycanda milli qüvvələr parlamentdə bir nəfərə təmsil olmalıdır. Hətta keçik vaxtı ilə Azərbaycan Milli Azadlıq Hərəkatında iştirak etmiş şəxslərin bir çoxu bu günlərim Rusdan çox rusluq edir Azərbaycan parlamentində. Onlar Azərbaycanın o qədər mövqeyinə zərər və sərsəm fikirlər ilə sürürlər ki, adam dəhşətə gəlir. Dünənə qədər Milli Azadlıq Hərəkatında olmuş, məsələn, dünənki dirçəliş günündə bizim 17 noyabr millətin oyanış günündə iştirak etmiş şəxslər o dövrdə bu günlərim Rusiyanın
rupor kimi iştirak edir Azərbaycan parlamentində, Azərbaycan mətbuatında. Demək ki, Rusiya Azərbaycan hakimiyyətinin idarə olunmasında ağırlıq təşkil edir və yuxarı Qarabağa Rus qoşunları girəndən sonra isə bu ağırlıq həm də siyasi, hərbi siyasi ağırlıq kimi Azərbaycan hakimiyyətinin başının üzərində və Damokl qılıncı kimi hər zaman dayanmaqdadır. Biz ona görə dəfələrlə deyirdik ki, Rus silahlı qüvvəti Azərbaycana gətirilməsi yanlış addımdır. Onların gəlişi regionda nəinki sülhün yaradılmasına, əksinə qaynar ocaqların çoxaldılması və bu münaqişənin daha da uzadılmasını gətirib çıxaracaqdır ki, Rusiya bu gün o işlə məşğuldur. Başqa oyuncuları regiona buraxmamaq üçün və Ermənistan və Azərbaycan arasında həqiqi sülhə nail olunmaması üçün əgər bir sənəd imzalanacaqsa, ancaq o sənəd Rusiyanın dövlət maraqlarına uyğun imzalanması üçün xüsus olaraq kommunikasiya, demarkasiya və demilitasiya məsələlərində, çünki o Putin dili ilə deyir ki, tərəflər kompromisə getməlidir. Bugün Putin diktəsi ilə getilən kompromis sabahçı günə münaqişə nöqtələridir. Əgər iki xalqlar özləri arasında öz sərhədlərini müəyyənləşdirmirlərsə və tanımırlarsa, heç kimi başqa tərəflərin diktəsi ilə deyil, müstəqil müşahidəsinin nəzarəti altında ədalətli formada bunu etməyəcəklərsə, bu Putin arzusuna uyğun formalaşacaqsa bu sərhədlər, yəqin ki, belə də olacaq. Çünki Putin deyəcək ki, mən istəyirəm ki, bu kəndin ortası Ermənistana düşsün və ya da Azərbaycana düşsün. Nə o tərəfin danışma hüququ var bugün, nə bu tərəfin. Bu, amma bu sənəd imzalanacaqsa, səhəri günü bu münaqişə ocaqlarıdır. Səhəri günü bu xalqlar müəyyən mərhələdən sonra sözsüz ki, bu torpaqlar onunla yenidən qarşı-qarşıya dura biləcəklər, duracaqlar. Ha, Putinin məqsədi Qarabağ ətrafında da Azərbaycan-Ermənistan sərhəddində qaynar ocaqların sayını çoxaltmaq, münaqişənin daha mürəkkəb vəziyyətə gətirmək, yəni suyu daha da bulandıraraq bu suda öz işini görməkdən ibarətdir. Qaldı ki, Azərbaycan ordusunun bu döyüşlərdəki şücaətinə mən həqiqətən də fəxr edirəm. Azərbaycan ordusu, Azərbaycan hərbi zabit və əskər heyəti onların qarşısına qoyulan hərbi tapşırığı çox şərəflə, vicdanla həyata keçirdi. Təşəkkür edirik və buna görə qürur duyuruq. Qaldı başqa tərəfdən. Azərbaycan hakimiyyəti bu məsələlərdə niyə görə yenə ciddi xətalara yol verirdi? Əvvəla bizə məlum oldu ki, bu döyüşlər zamanı Ermənistan diplomatiyası və mətbuat orqanları dünyada və beynəlxalq dünya mətbuatında və diplomatik dairələrində özlərinin Azərbaycan tərəfinin maraqlarına xidmət etməyən, yalanları yaymaq üçün və özlərini qurban kimi göstərmək üçün kifayət qədər böyük məlumatlar yaydılar. Hətta iş öyrə gəldi ki, Avropa Birliyi nümayəndəsi Ermənistanın halına acıyan bir bəyanatla çıxış elədi. Əslində isə ilk gündən, təqribatlar başlayan gündən Şuşada, Kəlbəcərdə, Laçın istiqamətində təqribatlar başlayan zaman Azərbaycan diplomatiyası bu təqribatları bütün dünyaya bəyan etməli idi. Bütün dünya mətbuatında bunu işıqlandırmalı idi. Diplomatik və siyasi yollarla bunu hamının diqqətinə çatdırmalı idi ki, belə bir təxribatlar baş verir. Azərbaycan tərəfi bunu etmədi. Sadəcə olaraq təxribatlardan sonra mən hesab edirəm ki, bu dəfə də bu cavab atəşləri də müəyyən mənada Rusiyadan razılaşdırmış forada həyata keçirildi və Rusiyanın da dur deməsi ilə hər iki tərəf durdu. Onu bir daha göstərdi ki, bu atışmada, bu münaqişədə Rusiyanın maraqlarına xidmət edərək nəticələndi. Baxmayaraq ki, burada Azərbaycan tərəfi haqlı idi, haqlı tərəf idi, çünki ona qarşı təxribat törədilmişdi. Amma bu təxribatı törədən kim idi? Rusiya idi. Və təxribatın qarşısını almaq üçün icazə verən kim idi? Yenə Rusiya idi. Bax, məsələnin mahiyyəti mənə görə bu qədər açıqdır. Ona görə də Şoyğunun zəngindən sonra Azərbaycanda və Ermənistanda atəş diyandı. Sanki Şoyğu bu atəşi öz icazə vermişdi, özü də diyandırdı. Belə bir təəssürat yarandı. Əslində, başqa dövlətlərində münaqişəyə müdaxiləsinə, yəni onların da xahişləri diqqət alınmalıdır. Bu bir tərəfdir. Qaldı Türkiyə məsələsi.
Bu dəfə bu münaqişədə Türkiyə kiçik bir bəyanatla çıxış elədi və dedi ki, biz Azərbaycanın yanındayıq. Çox gözəl. Amma niyə görə Türkiyə əvvəlki kimi, əvvəlki münaqişə dövründə 44 günü müharibədə kimi Azərbaycanı çox canfəcanı dəstəkləmədi və niyə zəif qaldı? Bunun səbəbi və hesab edirəm ki, həqiqi səbəbi Türkiyənin Azərbaycanda təmsilçiliyinin minimuma endirilməsidir. Türkiyənin Azərbaycanın strateji və digər əməkdaşları baxmayaraq ki, kağız üzərində çox geniş formada tətbiq edilir, təbliğ edilir, amma faktik olaraq Türkiyə Azərbaycanda rəsmi qaydada mövcudluğu bizə görünmür və Türkiyədə bu məsələdə bir növ münaqişənin tənzimləməsindən, sülhün yaradılması prosesindən kənarda saxlanılır. Rusiyanın arzusu ilə təsir olsun Azərbaycan hakimiyyəti də Rusiyanın bu arzusunu yerinə yetirməkdə. Çox təəssüflər olsun. Fəhmin Bey, elə Türkiyədən söz düşmüşkən, mən verilişimizin əvvəlində də qeyd etdim. Həmin bəyanatın elan edildiyi an hamımız izləmişik indi. Biz gecə gündüz izləyirdik. Ölkə prezidenti həmin sazişin səhv edilməsə 4-cü maddəsi idi. 5 idi, sonra 4-cü oldu. Bir maddəni səhərə qədər aradan çıxardılar açığı. Qazaq ərazisi. Qazaq faktoru çıxdı, sonra orada bəzi nüansları dəyişdilər, bir yumşatdılar. Orada bir məsələ də var idi. Və ölkə prezidenti İlham Əliyev qeyd etdi ki, həmin o monitorik qrupunda Türkiyə təmsil olunacaq və monitorik qrupu bugün var. Amma bu kifayətdirmi? Təbii ki, kifayət deyil. Yəni, bu sual da mən vermirəm. İcazə verirəm, burada bir düzəliş edəcəm. Buyurun. Yəni, bu məsələyə bir aydınlıq gətirək. Çünki davamlı şəkildə Türkiyə niyə Azərbaycana gəlmir? Bundan ötürü Azərbaycan hakimiyyətinin iradəsi olmalıdır. Bəli. Və bugün o iradə kifayətdirmi? Sonra mən 12 noyabr Türk zirvəsi haqqında da sual verəcəm sizə ki, onun nə kimi təsirləri ola bilər bu prosesə? Buyurun, eşidək siz. Əvvəla deyim ki, o dövrdə İlham Əliyev o mənim xüsusi diqqətimi çəkdi. Dedi ki, Türkiyə bu prosesin içində olacaq. Amma adı rəsmi yazılmadı ona görə ki, ermənilər tərəfi razı olmadılar. Cümlə təqribən bu formadadır, Üfət Bey. Türkiyə bu prosesdə var, amma adı rəsmi sənədə ona görə düşmədi ki, erməni tərəfi buna razılıq, imza atmağa razılıq vermədi. Oradan belə bir məntiq yarandı ki, sanki İlham Əliyev ermənilərə deyə xahiş edilmiş ki, siz də imza atın. Ermənilərə deyib ki, biz imza atacaq Türkiyə olmasa, ona görə də İlham Əliyev ermənilərin imzası xatirinə türklərin olmasından vaz keçə bilib. Bu çox, çox ağır nəticədir. İndi bu dəfələrlə biz bunu elan etmişik. Yaddaşı olanda yoxdursa, o vaxtın videolarını təzədən qaldırıb baxmaq olar. Cümlələr olduğu kimi ola bizim 5-3% və məntiq etibarilə eyni cümlədir. Sonra məlum oldu ki, bu sülh mərəmli pro, yəni ateşkəs məsələsində məsuliyyət bölgüsündə və Azərbaycanda silah ateşkəsin təmin edilməsi prosesində hərbi güclə Türkiyə iştirak etməyəcək. Baxmayaraq ki, İlham Əliyev bunu əvvəlcə demişdi. Baxmayaraq ki, müəyyən qüvvələr, hətta gündə bir sosial şəbəkələrdə Zəngilanda bir Türk polkunun peyda olunduğunu, Qubatlıda bir Türk batalyonun peyda olunduğunu, Ağdamda Türk hərbi hissələrinin yerləşdirildiyini, hardasa artıq kazarmalar dikdiklərini belə sosial şəbəkələr yayılardı, mənə yazırlardı, neçə nəfər adamlar dəfələrlə yazıblar ki, şəxsən xəbərimiz var. Mən də üstündən keçib gedirdim ki, yəni bunlar həqiqətə uyğun deyildi. Çünki bunlar sözlə olmur. Bu məsələlər dövlətlər arası müqavilələrlə həyata keçirilir. Bu məsələlər rəsmi bəyanatlarla, ən azından rəsmi qərarla həyata keçirilir. Bunlar yox idisə, bunlar hamısı o dövrdə Azərbaycan xalqının ümumi əhval ruhiyyəsini, Azərbaycan ordusunun ateşkəsə görə beyni qızmış, səbirsiz ordunu sakitləşdirmək üçün idi. Biz bilirik ki, o dövrdə ateşkəsdən Azərbaycan Silahlı Qüvvələri çox böyük narazılıq var idi. Çünki Azərbaycan əskəri
sona kadar gitmek istiyordu. Azerbaycan halkı sona kadar gitmek istiyordu. Azerbaycan halkını ve Azerbaycan ordusunu sakinleştirmek için Türk kartından istifade olundu. Siz sakin olun, Türkler gelecek. Geçeden korkmayın, her şey yaxşı olacak. Netice itibariyle Türk kartından istifade ile Azerbaycan ordusunu sakinleştirdiler. Azerbaycan halkı da sakinleşti. Sanki bir ümit beslediği Türk gelecek. Burada sesküy olmayacak. Bu sakinçiyle bu işi yola veren. Netice itibariyle Türkiye oyundan kenardı. Kaldı ki monitor grubu. Monitor grubunun mahiyetini açıklamağı bir de tekrar borç bilirim özüme. Rusya silahlı kuvveti, Rusya'nın süpermanlı kuvvet hakkında kanunu var. O kanun hele 92. yıllarda kabul olunup sonra onun Putin varyantı da var. Yani Putin zamanında tezden o başka formaya salınıp daha da kadarlaştırılıp yığcamlaştırılıp ve başka formada. Orada bir bent var. O bentte gösterilir ki Rusya süpermanlı kuvveyle iştirak ettiği yerlerde başka devletlerden müşahedesler davet edebilir. Fikrimi çatdırabilirim da. Ve bu defa niye bize sual verirler ki niye göre müşahede yani o monitor grubu Türkiye'nin monitor grubu Rusya'dan bir yerde Azerbaycan hakimiyetin kararından değil birbaşa Rusya'yla razılaştırılarak yerleştirilir. Bize hamımıza bellidir ki bu mesele Rusya-Türk arasındaki razılaşma esasında hayata geçirilir. Evvelce geldiler Ankara'da müzakereler geçirildi. Müzakereden sonra Moskva'ya müzakere geçirildi. Ve bir müvekkati bir illik bir imzalanma oldu. Ve imzalanma esasında Türkiye Rusya tarafından monitor grubu kimi ortak monitor geçirmesi davet olunmuş hesap olundu. Yani il tamamında Rusya dese ki artık Türkiye monitorda iştirak etmiyor. Türkiye hiçbir hüquq əsası olmayacak bunu tələb etsin. Müharibə soyuyup ehtiraslar soyuyup Azerbaycan halkı sakitleşip ordu sakitleşip Türkiye'nin artık o vakti gücde talep etme imkanları da zayıflayır. Üstünden bir yıl geçir. Yani mesela ona göre de monitor grubunun iştirakı, birinci monitor grubun mahiyet itibariyle sülh yaratma prosesinde bu ateşkesi idare etme imkanı yoktur. Sadece müşahede etme imkanı. İkinci taraftan bu müşahede monitor grubunun esas teşkilatçısı ve teminatçısı Rusya'dır. Rusya Türkiye'ni davet edilir gelmenden bir yerde müşahede eder. Ona göre Türkiye'nin monitor grubu tek başına hiçbir şey çıkış edilebilir. Bütün meseleler Rusya'nın razılaştırılıp eğer metbuat açıklanmalıdır ki açıklanmır. Bak ona göre monitor grubunun ateşkesi emel edilmesine tesir etme imkanları yoktur. Sadece məlumat toplayıp onu paylaşmak imkanı var. Onu da etmir. Sözsüz ki Rusya buna bu Rusya davet edilir. Rusiyanın razılığını həyata keçirməlidir. Ola bilsin özü üçün müəyyən məlumatlar saxlayır, bilgiləndirilir hakimiyyətləri. O çok güzel hadisədir. Hər halda pis hadisə deyil. Amma köklü şəkildə proseslərin Azərbaycanın xeyrinə dəyişməsinə də kömək edəcək gücdə deyil və edə bilməz. Bunun yeganə yolu silahlı kuvvetlerin, Türkiye ordusunun müəyyən bir bölmesinin Azerbaycan arazisinde olmasıdır. Yani bunun silahlı kuvvet olarak olmasıdır. Silahsız, monitor iştirakçısız zabitleri grubu değil. Bunlar silahlı kuvvet olarak topuyla, tüfenciyle, topkanasıyla, uçağıyla, BTR'yle, tankıyla. Burada bir sual ortaya çıkır. Elbette ki bu sualın cevabı var. Sual budur ki, Azerbaycan konstitusiyasına göre Azerbaycan arasında harici ülkenin hərbçileri yerleşebilmez. Ama bugün evet. Azerbaycan arasında Rus hərbçileri var. İndi onun adını sülhməramlı şəraiti koyu. Bak, Türkiye hərbçilerinin Azerbaycan'a gelişinin hüquqi tərəfi necə tənzimlənə bilər? Çok sadı. Evvela Azerbaycan ve Türkiye arasında strateji metaj hakkında müqavilə var. Hərbi əməkdaşlıqla müqavilə var. İkinci tərəfdən, əgər Rus sülhməramları Azərbaycan ərazisinə daxil olublarsa, Azərbaycanın ixtiyarı var ki, sülhməramlı adı ilə başqa dövlətində, Türkiyənin də Azərbaycan dəvət olunması təmin etsin.
en azından öz sərhədlərinin korunması məqsəsində Türkiyəyə dəvət edir. Başqa bir yolu Türkiyə ilə Azərbaycan ortak sərhədlərin korunmasını həyata keçirə bilər. Yəni ki, Azərbaycan dövləti konstitusiyanın tələblərindən kənara çıxmadı. Hüquqi baza yaratmaq istəyərsə, bunun üçün Azərbaycanın əlində kifayət qədər əsaslar var. Bu günləri Yuxarı Qarabağda problem həll olunmayan Azərbaycan sərhədləri təhlükədədir. İran Azərbaycana qarşı hər zaman ultimatumdan çıxış eləyir. Yəni Azərbaycan dövlətinin təhlükəsini təyin etmək üçün Türk Silahlı Qüvvələri Azərbaycana gətirməsində ciddi problem yox. İkinci bir tərəf, başqa bir tərəfdə Türkiyənin Azərbaycanda iştirakını təmin etmək üçün əlavə bir qanun qəbul edilməsində Azərbaycanda böyük problem olmayacaq hər halda. Sadəcə olaraq buna iradə lazımdır ki, Azərbaycan hakimiyyəti bu qərarı qəbul etməyə bacarsın, bunu qanun halına salsın. Azərbaycan dövlətinin təhlükəsizliyi məqsədi ilə Azərbaycanda başqa dövlətin silahlı qüvvələri olduğuna görə Türkiyənin də Azərbaycanın müdafiəsini təmin etməyəcək Azərbaycana girməsinə kömək etsin. Qaldı sualın hüquq tərəfinə, mən biraz hüquqdan sizdən güclü deyiləm hər halda. O hüquq tərəfinə siz deyin, biz de onu aydınlaşdıraq. Hər halda indi bizim izləyicimizi də maraqlandıran bu sual var ki, necə oldu? Bir il keçdi üstündən yenə şəhid cənazələri gəlir. Savaş bitibsə niyə şəhid cənazələri gəlir? Buna cavabdeh olan kimdir? Və biz bu durumdan necə çıxmalıyıq? Qoyuram, siyasi mövqeyimizi də qoyuruq kənara. Necə ki, 44 günlük savaşda da media olaraq biz, bir siyasi fəal şəxs olaraq siz, Azərbaycanda mövcud olan siyasi partiyada hamı bir yumruq oldu. Biz o günlərin xiffətini çəkirik. Bugün yenə də bu problem var. Bu problem hardan doğur və o problemin həlli yollarını biz arayırıq, axtarırıq. İndi dövlət də yəqin bundan bağlı həll yolları axtarır. Bu həll yollarından biri də son günlər gündəmdə olan və əksəriyyətin qəbul etdiyi, amma yenə də bir tənqidi yanaşmanın da tənqidi yönü də olan Türk Birliyi məsələsidir. Mən tənqidi yönündən başlamaq istəyirəm. Çünki bu məsələ bizim üçün, bax sizin hakimiyyət dönəmində belə ölkə prezidenti Əbülfəz İlçi bəyin prioritetlərindən biri olub Türk Birliyi. Yəni bəlkə də bunun əsasını qoyan birinci şəxs də ola bilər Əbülfəz bəy. Bu müasir tarixdir. Və çağdaş tarixdir. Yəni biraz irəli geçsək bunun nəzəri əsaslarını İsmail Bəy Qasparalı, Əlibəy Şenzadə, Yusuf Aksura, Ziya Göktaş. Həyata keçirmək istəyən general Nuri Paşa var. Nuri Paşa əlbəttə, Ənvər Paşa təbii ki bu prosesin önündə olub. Amma bugün çağdaş tariximizdə Əbülfəz İlçi bəy dönəminə bağlı. Amma bugün o dönəmdə olmadı. Yəni siyasi şərtlər. İlk mədəni addım atıldı. Hə. Bax, bunun perspektivini necə görürsünüz? Türk Tarix Dil Qurumu yaradıldı, yadımdadırsa. Hə, yadımdadır. Yəni ondan sonra ortaq Türkiyənin yaradılması. Bax, bu gündə bir şeydən insanlar sual verir ki, bu Türkmənistan prezidenti, Qazaxıstan prezidenti, Azərbaycan prezidenti bir-birləri hansı dildə danışırlar? Yəni, sual doğur da bu, geri şeydən. Rusça danışılan yerdə Türk Birliyindən danışmaq biraz absurd səslənir. Bax, bunun perspektivini necə görürsünüz? Mən şəxsən bu məsələnin əleyhinə deyiləm, amma geri şeydən avtoritar liderlərlə ədalətli Türk Birliyi mümkündürmü? Bu prizmadan da dəyərləndirmənizi istəyirəm. Əslində, bugün Qarabağda baş verənlərə də bu sualın cavabı aşağı-yuxarı təsir edir. Yəni, Türk Birliyinin müştərək ordunun formalaşması, böyük bir siyasi arealda bu birliyin böyük bir qurum kimi formalaşması çox məsələlər aydınlıq gətirə bilər. Bu perspektivdən də həm tənqidi yönündən, həm də məsələnin pozitiv perspektivlərindən bu məsələyə münasibətinizi istəyərdim. Sözsüz ki, bu yara elan olunmuş Türk Dövlətlər Birliyindən yaxın zamanlarda, yaxın illərdə çox ciddi nəticələr gözləmək bura sadə lövhlük olar. Bugün bu bir növ biraz da Sayın Erdoğan'ın apardığı geopolitik siyasetin bir təcəssümü kimi değerlendirilmelidir. Ama her halde Türk Birliği
veyahut da bir regional güc birliğinin yaratılması veyahut da tək bir birliği adı altında olsa da buna Gürcistan, Ukrayna ve diğer devletlerin de daxil olacağı, Karadeniz bölgesindeki devletlerin daxil olacağı bir zolağın formalaşması, regional güc mərkəzinin formalaşması aslında regionda barışın, medeniyetin inkişafına ciddi təsir edilen faktorlardan biridir. Ola bilər. Çünkü bu faktor büyük bir ərazinin Çin səddindən başlayarak Karadeniz'in əsahallarına kadar büyük bir ərazidə əməkdaşlığın devamı, hatta gerekirsə bura Ermənistanın da əməkdaşlığını gələcəkdə daxil edilə bilər, hatta çünkü bu region olarak devam edirsə, bu ciddi bir məsələdir. Yani bunun üzerinde bunu tənqid etmək üçün bir qədər ehtiyatlı davranmağa ehtiyacımız var. Əvvəla bizim her birimiz tarixdən oxuduğumuzda, bugün de bildiğimizdə fikir abidələrinin kökündən başlayan bir tariximizi təzdən incelediğimiz zaman biz görürük ki, belə bir turancılıq demeyelim buna, her halda belə bir iqtisadi, mədəni, gələcəkdə gərəkirsə hərbi təlimlərin və birgə güc mərkəzinin ortaşması istiqamətində müəyyən addımlar atılması kifayət qədər müsbət haldır və gərəklidir. Amma indiki mərhələdə bunun yaradılması zəruri edən və tarixin indiki mərhələsində bunun faydalı olacağını ortaya çıxaran məsələlərə diqqət etdiyimizdə karşımıza bir çox suallar yaranır. Birincisi, sözsüz ki, bu birliğin elan olunması özü qabasını deyim, bu dövlətlərin əhalisi içərisində bir-birinə qarşı bir istiləşmə, bir mehribanlaşma abahaması yaratacaq. O cəmiyyətlərin demokratik və qeyri-demokratik olmasına asıl olmayaraq. Sadəcə milli mənsubiyyətlərinə görə, tutaq ki, Rusiyada Özbək, Azərbaycanlı və Qazaq hesab edip daha isti olacaklar birbirlerine. Evvelcindən ki biz bir ittifak deyik. Bunun müsbət tərəfləri var. Yani bunun milli şuurun formalaşmasında, ortak milli, Türk milli şuurunun formalaşmasında her bir atılan bu adımlar fəaliyyət göstərir. Gələcəkdə bunların ortak dilə getirilməsində, ortak danışıq formasında ihtiyaç var. Siz dediniz ki, Rusça danışırlar. Çünkü bu yoxdur hələcə. Bunun bir növrəsi 92'lerde qoyulsa da, yani bəyin təşviqi ilə qoyulsa da, yarısı isteğiyle koyulsa da, ama sonradan sonraki dövrlerde, ne Süleyman Demirel dövründe, ne Heydar Aliyev dövründe bu proses demek olar ki durduruldu. Hatta biraz da anti-Türk təbliğat aparılmaya başladı. Biraz da hatta Azerbaycan kanunlarından Azerbaycan milletinin adı, yani Türk adı götürülen Azerbaycan milleti olarak formalaşdı. Bu meselenin bir tarafı. Ama mahiyetine bağlı, bunların faydalılığı emsalına baktı. Bugün bu birliğin bu coğrafyada ciddi nəticələr elde edeceğini hələ çox gözləmək olacaq. Çünkü birinci növbədə bu dövlət cəmiyyətlərin heç birində demokratik idarə etmə sistemi yoxdur. Əgər bir xalq özü seçilmə hüququna malik deyilsə, o başqa xalqların mədəni, irsi, siyasi inteqrasiyası hər zaman problemlidir. İstər doğma xalq olsun, istər qeyri doğma xalq olsun. Bugün Türkiyə ilə Azərbaycan arasında böyük qardaşlıq olmağına baxmayaraq, amma demokratik inteqrasiya məsələlərində, demokratiya məsələlərində biz mən şəxsən Türkiyə ilə Azərbaycana münasibətindən narazıyam. Və yaxud da Türkiyənin özündəki gedən son illərdəki hüquq sahəsində geriləmələrdən çox da rahat deyiləm. Yəni bu məsələlərdə çox açıq danışmalıyıq biz bunları. Eləcə də Türkiyənin Azərbaycandakı qeyri-demokratik seçim sisteminə çox hörmətlə yanaşması bizi narahat edər. Əksinə Türkiyə Azərbaycanda ən azından Türkiyədəki demokratik seçim, ədalətin seçimin həyata keçirilməsində maraqlı olmalı idi ki, bu barədə Azərbaycan da onunla bərabər addımlaya bilsin. Amma Türkiyə bunu etmədi. Əksinə Türkiyə indiki mövcud bütün hakimiyyətlər arasında Türkiyənin mövcud Azərbaycan hakimiyyətləri necə varsa elə qəbul etməyi, onların mahiyyətini daha demokratik hala getirmesi için cəhdlər göstermeden onların əməkdaşlığı üstünlük verdiler ki,
Bu da nəticə itibarlı Azərbaycanı strateji tarixi maraqlar və Türkiyənin maraqlarına ziddir. İndi də bu dövlətlərin birgə əməkdaşlığında insan haqları, demokratik inkişaf, fikir azadlığı, mətbuat söz azadlığı, hüququn ali məsələsi gündəlikdə olacaq. Yəni bir mədəni sivil bir həyata keçirmənin prioritet olacaqsa, bu birlik çox böyük faydaları verəcək və bunun nəticəsi olaraq regionun, bu birliyin iqtisadi inteqrasiyası, istər hərbi sənaye inteqrasiyası, istərsə də güc strukturların inteqrasiyası, qarşılıqlı əməkdaşlığı, hüquq sistemində əməkdaşlığı və digər sahələrdə əməkdaşlıqların mövcudluğu mümkün olacaq ki, bu da gələcəkdə böyük bir ərazidə hər dünyanın hamısının qəbul etdiyi, həm bir mədəniyyət üzərində formalaşan, bir milli mədəniyyət üzərində formalaşan demokratik cəmiyyətlərin mövcudluğu olduğu zaman sözsüz ki, bu hər tərəfdən qəbul olunacaq və dəstəklənəcək. Bugün isə bu sadəcə olaraq, deyək ki, son məsələn Ermənistan təxribatlarında bəlkə də Azərbaycanla bu təsadüfən eyni vaxta düşsə də hər halda sözsüz ki, qarşı tərəfdə bunu fikirləşir ki, bunlar birləşirsə bizim üçün təhlükədir. O çıxışlarımın birində mən bir dəfə dedim. Türkiyə nə qədər demokratik olarsa, Ermənistan o qədər müstəqil olar. Ermənistanın müstəqil olması Türkiyənin demokratikləşməsindən keçir. Yəni, bu mənası ondan ibarətdir ki, Ermənistan bu günləri Azərbaycan, İran, Türkiyə və Gürcüstanın əhatəsində yerləşən bir ölkədir. Rusiyanın heç bir birbaşa sərhədləri mövcud deyildir. Amma buna baxmayaraq, Ermənistan Rusiyanın porfosu kimi fəaliyyət göstərir və Rusiyanın dəstəyi ilə ayaqda dayanır. Yerdə də İrandan başqa yerdə qalan qonşularla heç birindən Gürcüstanla az Ermənistan, Azərbaycan və Türkiyə ilə heç bir ciddi isti münasibətləri yoxdur. Bunun səbəbi nədir? Bunun səbəbi Rusiya Ermənistanı regionda özünə istifadə eləməyin qarşısını almaz yeganə yolu demokratik Ermənistan demokratik ölkələr əhatəsində yerləşdiyi zaman və bu dövlətlərin inteqrasiyası daha mən deyək ki NATO sisteminə Avropa Birliyinin inteqrasiya olduğu zaman Ermənistan özünü daha təhlükəsiz hiss edəcək. Yəni bu qorxu onun canından çıxacaq və Rusiyasız inkişafının tərəfdarı olacaq. Ona görə demək istəyirəm ki biz əgər regionda sülhə nail olmaq istəyiriksə, elan etdiyimiz Türk birliyinin faydalı olmasını istəyiriksə, yenə biz əsas qayəmiz demokratik dövlətlərin, yəni hüquqi dövlətin qurulmasından keçir və bütün bu Türk cümlətlərində hüquqi demokratik dövlətin qurulması prioritet olmalıdır. Əgər bu olacaqsa, sözsüz ki, bu yaranmış Türk dövlətləri birliyin uğuru var. Əgər bu günləri bunu elan edən dövlət partçıları şəxsi biznes maraqları üzərində bunu fəaliyyət göstərəcəklərsə, bu bir qapalı çərçivədə bu regionun istismarı ilə məşğul olacaqlarsa, hansı ki bugünə kimi məşğulluqlar, bunun nəticəsi sözsüz ki, çox da ürək açıcı olmayacaq, bundan istifadə edəcəm başqa dövlət olacaq. O gün mətbuatda da, sözlü şəbəkədə də çox deyilir ki, bunlar hamısı Rusiyadan icazə almadan bu qərarı verə bilməzlər. Bu da həqiqətə, bu sözün də həqiqət payı vardır. Biz bilirik ki, keçmiş SSR Respublikaları, SSR-dən çıxmış Türk Respublikaların hər biri Azərbaycana daxil olmaqla strateji əhəmiyyətli qərarları Rusiyanın razılığı almadan verə bilməz. Bu aydın məsələdir. Xüsusi olaraq Orta Asiya Respublikaları mütləq Rusiyayla məsləhətləşmə əsasında bunu verə bilər. Ona görə də bu Türk birliyin yaradılmasında açıq şəkildə də bəzən qıcıq göstərilsə də Rusiyada, amma hər halda Rusiyanın siyasi dairələrinin bu məsələdən ehtiyatlanmadığı gündəlikdədir. Çünki bu inteqrasiya, indi elan olmuş inteqrasiyanın əsasları demokratik və hüquq əsaslarında qurulmur. Yalnız kommunikasiya və biznes əsasında daha qabardılmış formada həyata keçirilir. Bu da Rusiyanı narahat etmir.
Çox təşəkkürlər Fəhmin bəy. Biz yavaş-yavaş verilişin sonuna çatdıq. Bu məsələ ilə bağlı çox qısa bir sualım olacaq sizə. Hətta Putin'dən sual vermişdilər Turan Birliyinin yaranması ilə bağlı. Deyib ki, biz də gözləyirik onun harasında olacaq. Belə bir buna analoji olaraq mən də o fikirdəyəm ki, Rusiyada onun harasında olmalı. Şübhəsiz Rusiyanın ərazi olaraq yarısından çox elə Türk xalqlarının yaşadığı bölgədir. Hərsən ki, biraz inkişaf eləməmiş bölgələr, Saxa, Yakut. Hər halda Rusiya böyük. Özürsə, bax, bu ideyanın ən müsbət cəhəti odur ki, bu respublikadan kənarda yaşayan Türk xalqları bir-birinə daha isnikli olacaqlar. Yəni, yaxınlaşması olacaq. Bu çox ciddi bir məsələ. Razıyam sizdən, razıyam. Amma yenə də sizin tezisləri dəstəkləyirəm ki, avtoritar rejimlərlə bu prosesin söhbət demokratiyadan da gedir. Demokratiya Türkiyə ədaləti olub da. Bəli. Türkiyə ədaləti ən yüksək dəyərdir. Demokratiyanın özü də ədalətdir. Yəni, bu prizmadan baxanda, əgər o ölkədə insan haqları pozulursa, insanların haqq taptanırsa, hər gün bahalaşma varsa, hər gün insanların, yəni, büdcəni doldurmaqdan ötürü insanların cibinə girirlərsə, rüşvət varsa, korrupsiya varsa, bunun adına Türk Birliyi də qoya bilərik, İslam Birliyi də qoya bilərik. Amma ədalət birliyi olmayacaq. Yəni, bunu demək istəyirəm. Birləşin sonunda mən yenə əsas mövzumuza qayıtmaq istəyirəm. Bir daha şəhidlərimizin ruhu şad olsun deyirəm. Və sizdən həm də bu məsələlərlə bağlı güc strukturunda çalışmışsınız, bu prosesləri daha yaxşı bilirsiniz. Nə düşünürsünüz, bu şəhid cənazələri nəhayət səngiyəcəkmi? Bu prosesə bir dur demək mümkün olacaqmı? Və qarşıdakı günlərdə bu palitranı necə görürsünüz? Qarabağda və Səryan bölgələrimizdə. Çünki bizə məlumat bugün sosial şəbəkədə bəzi məlumatlarla səsləndik. Sanki Tovuz ətrafında da atəşkəs pozulub. Bu proses total xarakter ala bilərmi? İstəyərdim bir kompleks halında buna münasibətinizi eşidək. Bax, bayaq mən xatırlamdan çıxdı demədim. Tovuzu sizin xatırladınız, mən də adını çəkdim, amma üzərinə getmədim. Əslində, bu prosesdə Rusiya həm də Avropa Birliyinə, sivil dünyaya bir xəbərdarlıq da edir ki, karbohidrogenlər dəhlizi qaynar nöqtənin cəmi 30 kilometrliyindədir. Yəni, toz istiqamətindən, Azərbaycandan keçən o yol, o kəmərlərin üzəri tovuzun altındadır kəmərlər. Bu, bir növ həm də bir xəbərdarlıq qaynaşması idi. Bu ciddi bir məsələdir. Yəni, bu Kəlbəcərə atəş açılanda Tovuzun da Əlbəyli və digər yaxın kəndlər hamısına atəş açılır. Ağdam kəndə atəşə tutulmuşdur Tovuzun o dağın üstündə. Onlar iki kənddir. Biri Ermənistan tərəfdə, biri Azərbaycan tərəfdə. Arada bir dərə var. Oradan da atəş açılmışdı. Amma o orada atəş davam etmədi. Kəlbə istiqamətində davam etdi. Azərbaycan tərəfində orada çox diqqət edin. Bəli, orada da hətta Axtafanın bir kəndinə də ermənilər təxribat eləmişlərdir. Mən demək istəyirəm ki, doğru deyirsiniz. Yəni, mən bayaq dedim, Qazaxdan başlayaraq Gədəbəyin sərhədlərinə qədər bütün Ermənistan-Azərbaycan sərhədində təxribatlar törədildi və bu Rusiyanın həyata keçirdiyi təxribatlar məqsəd və məramı bəllidir. Bunlar nə vaxt yana bilər? Sözsüz ki, Azərbaycan ilə Ermənistan arasında demilitasiya və demarkasiya məsələlərinə razılıq gələnə qədər bu məsələlər baş verəcək. Amma bu razılıq Rusiyanın iştirakı ilə olduğu zaman yenə dayanmayacaq. Biz demarkasiya və demilitasiya məsələlərini beynəlxalq müşahidə altında, digər dövlətlərin iştirakı ilə, konsiliumun nəzarət altında iki xalqın, iki dövlətin barışıq formada razılaşdırarak sərhədlər müəyyənləşdirməsindən sonra bu atəşlərin dayandırılmasına nail olunacağına əmin ola bilərik. Məsələnin başqa faktoru. Çox təəssüf olsun ki, Azərbaycanda, Ermənistandan fərqli olaraq, Azərbaycanda xalqın iradəsinə dayanan bir hakimiyyət mövcud deyil. Və ona görə də ölkədə və bölgədə gedən proseslərə Azərbaycan hakimiyyəti Azərbaycan xalqı ilə bölüşmür, məlumatlandırmır. Bu xalq nə qədər məlumatsız olarsa, bu xalqın başına daha böyük fazilər gələ bilər. Amma bu xalq məlumatlı olması üçün
bu halk onun talihinde, onun tarihinde, onun arazisinde baş verecek ve vermiş bütün hadiseleri açık açığına müzakirə etmə hüququ kazanması üçün Azərbaycan, biz xalq olaraq Azərbaycanda seçkili hakimiyyəti qurmalıyıq, bərpa etməliyik. Azərbaycanda seçkili hakimiyyət yoxdur. Adı var, faktiki yoxdur. Azərbaycanda seçkili hakimiyyət olmayana qədər, Rüfət bəy, regionda bütün ölkələrdə demokratik proseslər inkişaf etməyənə qədər Rusiya bu proseslərdən inkişaf istifadə edəcək diktatur rejimlərdən və münaqişənin dayanmasına imkan verməyəcək. Əgər xalqlar, vətəndaş cəmiyyətləri formalaşarsa Azərbaycanda da, Ermənistanda da, xalqın, xalqlar iradəsi, barışdır, Qafqazda barışın həyata keçirilməsini, 3 bağlı respublikanın barışın həyata keçirilməsini istəyərsə, Rusiyaya qarşı birgə, direniş, konsepsiya üzərində işləyərsə, o zaman Rusiyanın regiondan getməsi çətin də olsa daha real görünür. Qafqazda barış isə tamamilə qan tökülməsinin qarşısını almaq üçün əsas zəmin yarada bilər. Şərt nədir? Bu qanın vaizkarı kimdir? Rusiya imperializmi. Bunun üçün nə etmək lazımdır? Erməni xalqı da, Gürcü xalqı da, Azərbaycan xalqı da bu imperializminin buradan ayaqlarını yavaş-yavaş çəkməyə vadir etməlidir. Bunun yolu hardan keçir? Bu üç xalqın danışmasından, ünsiyyət qurmasından, öz aralarında barışığa hazır olduqlarını təmin etmələrindən. Bunu isə ilk kim etməlidir? Ölkə başçıları. Ona görə mən çıxışlarımda deyirəm ki, ölkə başçısı bu cür problemləri Ermənistanın rəhbərliyi ilə telefonla danışsın, həll etsin. Əvvəlcə təxribat olubsa birbaşa arasınlar, zəng etsinlər. Ondan sonra başqa tədbirlər atılsın. Dayandırılsın mı? Vaxtilə olub belə hadisələr. Hətta Heydər Əliyevin dövründə belə hadisələr olub. Şəxsən zəng edib Ermənistan rəhbərliyinə xahiş eləyib. Elçibəyin vaxtında belə hadisələr Azərbaycan rəhbəri, Ermənistan rəhbəri arasında ünsiyyətlər olubdur. Bunları gizlətmək lazım deyil. O ünsiyyətlərin nəticəsi idi ki, 93-cü ildə Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi hazırlanırdı. Artıq Rusiya o sülh müqaviləsini baş tutmaması üçün Azərbaycanda hakimiyyəti dəyişdirdi. Amma biz o dövrdə Pənah Hüseynov apardı o prosesi. Xarici İşlər Nazirliyi apardı o prosesi. Prezident apardı o prosesi. Artıq Moskvada da görüş keçirilmişdi. Ermənistan tamamilə razılaşdırılmışdı. Petrosyan sülh müqaviləsini imza atmağa hazır idi. İndiki o Sarkisyan və Koçaryan imkan vermədilər. Bir təxribatı da Qarabağdan onlar törətdilər. Rusiyanın tapşırığı ilə. Hələ də həmin adamlar Ermənistanda yenə Putinin vasitəsilə hakimiyyətə gəlməyə can atırlar. Hakimiyyəti onları ona görə gətirirlər ki, sabah Koçaryan hakimiyyətə gəldikdən sonra indi Ermənistanın düşdüyü vəziyyətdə Rusiya Azərbaycanı sala bilər. Bax, necə ki, indi Azərbaycana Paşinyana qarşı tədbir görməyə icazə verilirsə, sabah da Koçaryana eyni cür şərait yaradıla bilər. Yəni, qanın tökülməsinin qarşısı yenə hüquq və demokratiyadan keçir. Rüfət bəy, vətəndaş cəmiyyəti olmayana qədər biz xalq olaraq hər bir məsələdə haqqımızı tələb etməyənə qədər, özümüzü bizim seçdiyimiz hakimiyyət bizi idarə etməyənə qədər, Rusiya bizim hakimiyyətlərdən istifadə etməyə mümkün şərait olacaq, xalqın dəstəyi olan hakimiyyəti Rusiya idarə edə bilməz. Xalqın seçdiyi hakimiyyət Rusiyaya direniş göstərə bilər. Baxmayaraq ki, məğlub oldu, Paşinyan direniş göstərir. Çünki xalq seçib onu. Nə pulu var, nə offshore-da milyardları var bizimki kimi, nə Londonda villalar var, heç nə yoxdur adamın. Amma bütün bunlara baxmayaraq, Putinin oyunlarını pozmaqla məşğul olur adam. Çünki xalq seçib, məğlub xalqın, məğlub ordunun, məğlub baş nazir Qarabağ məğlubiyyətindən sonra Ermənistan əhalisi tərəfindən seçildi. Xalqın dəstəyi ilə seçildi. Putin onun seçilməsini əngəlləyə bilmədi. Niyə? Çünki dürüst yollaydı. Öz xalqı üçün dürüst yolladı. Azərbaycan xalqının düşmənidir. Bəli, bizi çox aşağılayıb. Layıqlı cavabını alıb. Aydın məsələdir. Amma öz xalqı üçün, erməni xalqı üçün, gələcəyi üçün doğru siyasəti ortalığa qoyub.
Avropa inteqrasiya eləmək istəyir, ədalətli cəmiyyət qurmaq istəyir, demokratik seçkilər həyata keçirir, hakimiyyəti və müxalifəti demokratik proseslərdə iştirak edir, şərait yaradır, vətəndaş cəmiyyəti formalaşdırır, hüququn aliliyini təmin edir. Ona görə Putin onunla Azərbaycanla dil danışın dilində danışmır. Putin onunla başqa vasitələrlə istifadə etmək istəyir. Azərbaycanda isə xalqın seçdiyi bir hakimiyyət olarsa, Ermənistanda ki, xalqın seçdiyi bir hakimiyyət olduğu zaman Putin bu hakimiyyətləri bir-birinə qarşı çox asanlıqla qoya bilməz. Və bu hakimiyyətlər Putinin təxribatlarına çox asanlıqla getməzlər. Çünki xalqlar seçib insanları. Onlar yox deməyə gücləri çatar, cəsarətləri çatar. Ən uzağı bu xalq onları müdafiə edər. Ayağa qalxar. Bax, məsələnin bu tərəfinə xalq olaraq diqqət etməliyik. Qaldı ki, qan nə qədər ki Rusiya imperiyasının iti niyyəti, acı zəhər niyyəti Qafqazın üzərindədir. Bu qan davam edə bilər. O vaxta qədər ki, Qafqaz xalqları birgə bu qanı doldurmaq üçün birgə say göstərməsindir. Çox təşəkkürlər Fəhmin bəy. Elə bizim verilişin zamanı da sona çatdı. Biz o qəmli notlar üzərində başladıq. Elə də bitiririk. Amma pesimist olmağa haqqımız yoxdur. Bu problem öz həllini tapmalıdır. Şəhidlərimizin bir daha ruh qarşısında baş əyirik, əzizlərinə baş sağlığı verir. Mən bir xahişə deyəcəm burada, məlumat deyəcəm. Gənc sosial şəbəkələrdə hətta Xalq Cəbhəsinin nümayəndəsi Fuad Qəhrəmanlının postunda göstərilib ki, Gəncə icra hakimiyyəti, Gəncədə olan şəhidin ailəsinə 10 kilogram un, 5 kilogram qən, 2 kilogram yağ göndərib. Bu ayıbdır. Bu şərəfsizlikdir. Azərbaycan əskərinə, şəhidinə bu torpağa canını vermiş bir harının münasibəti dözülməməlidir. Xalq buna dözməməlidir. Təşəkkürlər, əzizləyicilər. Canlı yayımızda qonağımız Daxili Qoşunların keçmiş komandanı, siyasi şərhçi, ekspert Fəhmin Hacıyev idi. Fəhmin bəyə təşəkkür edirəm. İzləyicilərimizdən sonra yenə xahiş edirəm ki, proqramımızı bəyənin, paylaşın ki, daha geniş auditoriya bu alternativ fikirləri görə bilsin, izləyə bilsin. Çünki ölkənin efir məkanında təəssüflər olsun ki, bu xəbərlər yoxdur, bu analizlər yoxdur. Siz də bizi izləyin, kanalımıza abunə olun, artıq 1 milyona yaxınlaşmaq üzrəyik. Təbii ki, sizin sayənizdə. Canlı bağlantımız burada sona çatır. Sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkür edirəm. Təşəkkürlər, sağ olun.